Azvision'a baxırsınız. Başa çatan həftəmizi bu suallardan yola çıxaraq dəyərləndirməyə çalışacağıq. Sərhəd mübahisəsi. Hardan başlayır vətən sualı hazırda niyə Azərbaycanda və Ermənistanda fərqli reaksiyalar doğurur? Böylərə böyük təkliflər. Minsk qrupunun həmsədirləri restart şansından istifadə edəcəklərmi? Sərtdir, amma dünyadır. Tahir Salahovun əsərlərindən müasir dünya üçün hansı dərsləri çıxarmaq olar? Son günlərdə həm Azərbaycan, həm də Ermənistanda əsas diqqət sərhədlərin delimitasiya prosesində yaşanan gərginliyə yönəlib. Amma bu məsələ iki ölkənin gündəmində tamam fərqli şəkildə qavranılır, dərk və şərh olunur. Ermənistanda məsələ son dərəcə narahat və emosional qarşılansa da Azərbaycan hakimiyyəti maksimal təmkin nümayiş etdirir. Hətta erməni mediası diqqəti belə bir məqama da çəkir ki, niyə Azərbaycanın dövlət başçısı bu haqda heç nə danışmayıb? Əslində, bu doğru təsbit deyil, çünki Azərbaycanın dövlət başçısı bu haqda hər halda danışıb. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkil etdiyi Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı virtual müzakirələrdə Cənab Prezident bu mövzuya nə az nə çox elə layiq və lazım olduğu qədər, həm də layiq və lazım olduğu aspektdən diqqət ayırdı. Siz yəqin ki, sərhəddə bir insident baş verdiyini eşitmisiniz. Bilirsiniz onlar nə ediblər. Ermənistanın baş naziri Rusiya prezidentinə zəng edir. Fransa prezidentinə zəng vurur. Digər dövlət başçılarına zəng vurur. Ermənistan sərhəddəki bu kiçik epizodu beynəlmiləşdirməyə çalışaraq rəsmi olaraq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının münaqişəyə cəlb olunması üçün məktub göndərir. Eyni zamanda onlar NATO-ya məktub göndərir və o məktub dərc olunmuşdu. Bu tamamilə əks təsir yaradır və onların hər kəsə iddialarının olduğunu göstərir. Onlar hesab edir ki, bütün dünya yalnız onlara necə kömək etmək barədə düşünməlidir. Lakin əgər onlar özlərini müstəqil dövlət hesab edirlərsə, onlar öz qayğılarına özləri qalmalıdır. Azərbaycan bu məsələdə əsasən susub, reaksiya vermək lazım gələndə isə fil təmkini ilə davranmaqla göstərir ki, sərhədlərin delimitasiyasına texniki məsələ kimi yanaşırıq. Ermənistanda isə tam əksinə, bunu az qala tarix və taliyə yüklü bir siyasət məsələsinə çeviriblər. 3 gün qabaq Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın kürəkəni, sabiq səfir Mikayel Minasyan belə bir xəbər yaydı ki, Azərbaycan, Ermənistan, Rusiya birlikdə yeni üç tərəfli sənəd imzalamağa hazırlaşırlar. Bir qədər sonra isə nəyə görəsə bəzi hissələrini qara zolaqlarla örtərək həmin sənədi mediaya ötürdü. İlk sual belə oldu. Maraqlıdır. Axı burada nə biədəb şey yazılmış ola bilər ki, Minasyan üstünü örtməyi lazım bilib. Lakin az sonra Paşinyanın özü parlamentdəki çıxışında etiraf etdi ki, bəli, həqiqətən də belə bir sənədin üzərində iş gedir və onun ilkin variantının tam senzurasız versiyası açıqlandı. İlk baxışdan hər şey tamamilə normal və məntiqlidir. Sənədin müddalarına görə Azərbaycan, Rusiya və Ermənistan sərhədlərin delimitasiyası üçün birgə üç tərəfli komissiya yaradacaqlar. Komissiya öz növbəsində ekspert qrupları formalaşdıracaq. Bu sənəd Rusiyanın vasitəçiliyinin davam etdirilməsi ilə prosesin yeni mərhələyə keçəcəyi deməkdir. Maraqlıdır ki, üç ölkənin imzalamağa hazırlaşdığı sənəddən Ermənistan prezidenti Armen Sarkisyanın heç bir xəbəri olmayıb. Azərbaycan tərəfi mövzu ilə bağlı geniş şərh verməyib, lakin həftənin ortasında Rusiya prezidenti Vladimir Putinin həm İlham Əliyev, həm də Nikol Paşinyanla zəngləşməsi güman ki, o cümlədən də bu məsələ ilə bağlı olub. Erməni mediasında yayılan əlavə məlumatlara görə sənəd bəzi anklav ərazilərin, o cümlədən Qazaxın 7 kəndinin də Azərbaycana keçməsini təmin edəcək. Ermənistanın belə ağrılı reaksiya verməsinə səbəb nədir? Axı iki ölkənin arasında savaş bitibsə, deməli, sərhədlər delimitasiya ardıca da demarkasiya olunmalıdır. Bunlar normal texniki prosedurlardırlar. Amma belə bir nüans var. Əgər Ermənistan bizimlə sərhədlərini delimitasiya eləyəcəksə, bu o deməkdir ki, Azərbaycanın sərhədlərini tanıyacaq. Başqa sözlə, Qarabağa və ətrafındakı rayonlara olan bütün iddialarından əl çəkəcək. Artsaq dediyi ərazinin Azərbaycanın sərhədləri daxilində mövcudluğu ilə razılaşacaq. Sənəddə ruslar demişkən,
itin bastırıldığı yer bax buradadır. Ermənilərin qorxduğu şeytan burada gizlənib. Bu elə Azərbaycanın dövlət başçısının dediyi Qarabağ məsələsi həll edilib sözlərinin təsdiqi olacaq. Məhz buna görə Ermənistanda eyni zamanda həm hamı narazıdır, həm də heç kim etiraz eləmir. Çox qəribə ölkədir. Sərhədlərin delimitasiyası haqqında razılaşmanın imzalanması əslində gələcək sülh müqabiləsinə doğru atılmış ilk addım da ola bilər. Azərbaycan buna hazır olduğunu gizlətmir. Bunu dövlət başçımız da açıq şəkildə bildirdi. Mən dəfələrlə demişəm ki, biz Ermənistanla sülh razılaşması üzərində işə başlamağa hazırıq. Müharibəyə son qoymaq, istənilən potensial hərbi qarşıdurma riskini minimuma indirmək və ya aradan qaldırmaq üçün bizim Ermənistanla sülh razılaşmasına, sərhədlərin delimitasiyasına ehtiyacımız var. Bütün bunlar üçün birgə səylərə ehtiyac var. Biz bunu bir tərəfli qaydada edə bilmərik. Bu fikirlərin səsləndiyi tədbir, yəni Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı müzakirələri çox maraqlı vaxtda keçirilməklə gündəmdə olan aktual suallara birbaşa və dolayı cavablar verdi. Bu, dövlət başçımızın vacib regional və qlobal problemləri beynəlxalq ekspertlərlə müzakirə etdiyi ikinci hal idi. Birinci dəfə isə ADA Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış. Münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı beynəlxalq konferansda biz bunun şahidi olmuşduq. Belə anlaşılır ki, Azərbaycan dünya və region ölkələrinə öz baxışlarını çatdırmağın maraqlı formatını tapıb. Düşünən beyinlərdə yaranan suallar birbaşa ən mötəbər mənbədən Azərbaycan Prezidentinin dilindən cavablandırılır. Amma məhz bu həftəki tədbir həm də Azərbaycanın gücünün və dünyadakı nüfuzunun nümayişi idi. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi hazırda dünyanın ən güclü ekspert klublarından sayıla bilər. Burada vaxtilə planetdə gedən proseslərə yön vermiş və hazırda da verməkdə olan şəxslər toplaşıblar. Həmin simaları mərkəzin bu həftə Azərbaycan Prezidentinin də iştirakı ilə keçirilən müzakirələrində də görmək mümkün idi. Əksəriyyəti öz sahəsinin yüksək səviyyəli peşəkarı olan bu qədər keçmiş dövlət və hökumət başçılarının, nazirlərin, diplomatların bir araya gəldiyi başqa bir beynəlxalq klub, mərkəz, institut tapmaq çətindir. Onların da hər biri Azərbaycan Prezidenti İlham Əliyevlə eyni tədbirdə iştirak etməyi özləri üçün şərəf saydıqlarını bildirirdilər. Bu isimlərin Nizami Gəncəvi adının ətrafında birləşmələri aydındır ki, Azərbaycanın və onun mərkəzin fəaliyyətinə dəstək verən prezidentinin adı ilə bağlıdır. Bu, dünya üçün son dərəcə faydalı fəaliyyətdir. Pandemiya başlayana qədər Nizami Gəncəvi Mərkəzinin təşkilatçılığı ilə keçirilən Qlobal Bakı forumlarından həqiqətən də müasir dünyanı ideoloji boşluqdan çıxarmaq istiqamətində çox dəyərli fikirlər səsləndirilib. Bununla Azərbaycan müasir dövrün vacib diskurslarına qoşularaq dünyanın ideoloji xəritəsində öz sərhədlərini xeyli dərəcədə aşan bir dövlətə çevrilib. Bu müzakirələr göstərir ki, müasir dünya siyasətində Azərbaycanın yeri nədir və Azərbaycanın yerləşdiyi bölgədə böyük güc mərkəzlərinin yerləri və rolları nə ola bilər. İlham Əliyev özünə xas təmkinlə regionda marağı olan güclərə düzgün davranış reseptləri göstərirdi. Məsələn, bu həftə Avropa Parlamenti Azərbaycana qarşı qərəz dolu bir qətnamə qəbul etdiyi halda İlham Əliyev sanki başa salırdı ki, doğru yanaşma başqa cür olmalıdır. Avropa İttifaqının regionda dinç inkişafa verəcəyi dəstək çox vacibdir. Hesab edirəm ki, Avropa İttifaqı regionda münaqişədən sonraki inkişafda çox mühüm rol oynaya bilər. Çünki Cənubi Qafqazın 3 ölkəsi ilə Avropa İttifaqının çox geniş əməkdaşlıq gündəliyi var. Fikrimcə, ən effektiv proqramlardan biri Twinning layihəsidir. Bu çox effektiv proqramdır və biz bunu yüksək qiymətləndiririk. Niyə məhz Twinning proqramı? Bu, ümumiyyətlə, nədir və dövlət başçımızın onu misal gətirməkdə hansı məqsədi vardı? Avropa Birliyinin maliyyələşdirdiyi Twinning proqramının məqsədi dövlətlərin qanunvericiliyini birliyin standartlarına uyğunlaşdırmaq və assosiasiya razılaşmasının konkret məqsədlərini həyata keçirməkdir. Twinning layihələr adətən Avropa Birliyinin üzvləri tərəfindən Twinning konsorsiumunda seçilir. Geniş mənada bu, Avropa Birliyinin yeni üzvlərini və tərəfdaşlarını həm bir-birləri, həm də birliklə yaxınlaşdırmaq, uyğunlaşdırmaq layihəsidir.
Həmçinin Avropa dövlətlərinin tərəfdaşlarla təcrübə mübadiləsi, siyasi məsləhətləşmələri təşkil olunur. Dövlətlər bir-birini daha yaxşı tanıyırlar. 23 ildir ki, həyata keçirilən Twinning Avropa Birliyinin ən uğurlu proqramlarından sayılır. Çünki o, tərəfləri bir-birini anlamağa və yaxınlaşmağa sövq edir. Diplomatiyanın virtuozu olmaq, bax, bu deməkdir. Ən səmərəli layihələrdən birinin Twinning proqramı olduğunu deməklə cənab İlham Əliyev sətir altı eyham vurur ki, Avropa Birliyi indiki kimi tərəfkeşlik edib parçalayıcı xətt yürütməkdənsə, tərəfləri birləşdirsə, eyni şəbəkəyə cəlb etsə, inteqrasiya siyasəti həyata keçirsə, daha yaxşı olar. Amerika ilə bağlı deyilənlərdə də başqa bir maraqlı məqam var idi. Qarabağ münaqişəsi həll olunandan sonra ABŞ bu bölgədə sanki, təbiri caizdirsə, eksistensial boşluğa düşüb, nə ilə məşğul olacağını müəyyənləşdirə bilmir. Halbuki görə biləcəyi həqiqətən də faydalı iş var. Azərbaycanla Ermənistan arasında əlaqələrin normallaşması üçün Amerika Birləşmiş Ştatlarının hansı addımlar ata biləcəyinə gəlincə, düşünürəm ki, Amerika Birləşmiş Ştatları çox iş görə bilər. O, ilk növbədə dünyada aparıcı ölkədir. ATƏT-in Minsk qrupunun həmsədr ölkələrindən biridir və yeri gəlmişkən mən başa düşdüyüm və hiss etdiyim qədəriylə indi ATƏT bir növ yeni fəaliyyət formatı axtarışındadır. Çünki bir qədər əvvəl dediyim kimi münaqişə həll olunub. Ona görə də Minsk qrupu üçün yeni gündəlik olmalıdır və əlbəttə ki, üç ölkə ilk növbədə öz aralarında razılığa gəlməlidir. Mən Minsk qrupu səfirləri ilə sonuncu dəfə görüşəndə və biz gələcək barəsində müzakirələr aparanda dedim ki, onlardan təkliflər gözləyirəm. Çünki həll yolunu tapmaq üçün həmişə təklifləri verən onlar olub. Hər iki ölkəni yaxınlaşdırmağa çalışan onlar olub. Bu səbəbdən də bugün başa düşdüyüm qədəriylə Minsk qrupu müəyyən mənada yeni kimliyi olmasa da, ən azı yeni fəaliyyət sahəsi axtarışındadır. Və Amerika Birləşmiş Ştatları həmsədrlərdən biri kimi sözsüz ki, çox mühüm rol oynayır. Eyni zamanda biz bilirik ki, Amerika Birləşmiş Ştatları dünyanın hər bir regionunda mühüm rol oynayır. Ona görə də düşünürəm ki, münasibətləri normallaşdırmağa kömək etmək və icmalara bizim yanaşı yaşamalı olduğumuzu başa salmaq istiqamətində səylər yüksək qiymətləndiriləcək. Beləliklə, cənab Əliyev faktik olaraq Minsk qrupunun həmsədirliyi institutunun hər üç tərəfinə, Rusiya, ABŞ və Avropa Birliyinə yenilənmiş formatda bir araya gələrək, əslində elə bir növ yenilənmiş Minsk qrupu yaratmağı təklif edir. Və onlara uzun müddətli də hədəflər göstərir. Regionda dinc münasibətlərin inkişafı üçün vasitəçilik. Bu, kifayət qədər ağıllı təklifdir. Çünki həm tərəflərin regiondakı maraqları təmin olunur, həm də bölgədə potensial konfliktlərin qarşısını kəsəcək mexanizm yaradılır. Aydın məsələdir ki, hansısa qlobal tərəf regionda maraqlarının nəzərə alınmadığını hesab etsə, buradakı proseslərə destruktiv təsir göstərməyə çalışacaq. Məsələn, bu həftə Hindistanın Ermənistanı yersiz müdafiə eləyən qəfil bəyanatı kimi. Qəribədir, nə var Atatürk ilə dost olub deyə İravanda hindistanlıların az qala peyğəmbər saydıqları Mahatma Qandinin heykəli təhqir olunur, amma buna baxmayaraq rəsmi Delhi erməniləri müdafiə eləyir. Çünki müasir dünyada siyasət əksər hallarda ideyaların və mənəvi prinsiplərin deyil, təəssüf ki, dar maraqların üzərində qurulub. Bunun təhlükəsi odur ki, bəzən siyasətçilər maraqlarını düzgün anlaya bilmirlər və yaxud olduğundan daha cılız qəbul edirlər. Söhbət heç də təkcə ondan getmir ki, Azərbaycanın Pakistanla yaxın dostluq münasibətləri hindistanlıların xətrinə dəyir. Görünür, Azərbaycanın Çinlə yaxınlığı və Zəngəzur dəhlizinin açılacağı təqdirdə Çinin bir kəmər, bir yol layihəsinə fayda verəcəyi də hindistanlıların xoşuna gəlmir. Halbuki, Mahatma belə etməzdi. Azərbaycanın yürütdüyü xətt Qandinin sülhsevərliyi prinsipinə daha uyğundur. Biz öz aralarında bir-biri ilə gərgin münasibətləri olan tərəflərlə eyni vaxtda uğurlu əməkdaşlıq etməyi bacaran dövlətik. Məsələn, Türkiyə və İsrailin öz aralarında nə qədər kəskin münasibətləri olsa da, Azərbaycan hər ikisi ilə çox yaxın əlaqələr saxlaya bilir. Rusiya və ABŞ hazırda faktik olaraq soyuq müharibəni bərpa ediblər, amma biz
Hər ikisi ilə münasibətləri lazım olan səviyyədə qoruyuruq. Hindistanın bu sarıdan istisna olması üçün heç bir əsas yoxdur. Sadəcə özlərinin düzgün yanaşma seçmələri lazımdır. Siyasətin mütləq egoist maraqlar üzərində qurulması qərb məktəblərinə xas ideyadır. Şərqdə isə hər zaman inanıblar ki, mənəviyyat və siyasət bir-birini nəinki istisna eləmir, hətta tamamlamalıdır da. Bugün bizim regiona, ümumilikdə isə bütün insanlığa necə bir siyasətin lazım olduğunu düşünəndə göz önünə sənin üçün bəşəriyyət tablosu gəlir. Rəsm əsərini şərh eləmək düzgün deyil, çünki ona hər kəs öz daxili dünyasının pəncərəsindən baxanda fərqli mənzərələr açıla bilər. Amma şəxsən mənə görə bu şəkil elə bil, Prometeyin insanlara odu verməsini yada salaraq bizə deyir ki, təkcə onunla kifayətlənmək olmaz. İnsanlığın ocağının sönməməsini istəyir isə hər kəs bir Prometey olmalıdır. Tablodakı kişi ilə qadına baxanda onların əllərində apardıqlarının nə olduğunu da müxtəlif cür yozmaq olar. Böyük ehtimalla bu onların ürəkləridir. Yəni, hər kəs insanlığın yolunu aydınlatmaq üçün ürəyini bir az da olsa yandırmalıdır. Bu, dünya rəssamlıq tarixinin ən böyük şedevrləri ilə yanaşı durmağa layiq əsərdir və onun altında bir Azərbaycanlı dahinin imzası var, Tahir Salahov. Bənzərsiz və fərqli dəst xətti ilə Tahir Salahov öz sağlığında klassika çevrilmişdi. Həm də sadəcə klassika yox, məhz Azərbaycanlı klassika. Harada yaşamasından, nəyi və necə çəkməsindən asılı olmayaraq, onun bütün əsərlərində abşurunu xatırladan nəsə vardı. Eyfil qülləsi belə şübhəli şəkildə neft buruqlarını oxşayırdı. Çünki Tahir müəllim həmişə içində bir abşurun gəzdirib və onu bənzərsiz edən də bu idi. Özündən uzaqlaşmağa çalışmamaq. Onun abşuronu bir qədər fərqlidir, depressivdir, qaşqabaqlıdır, sərtdir. Eyni ilə bütün reallığı kimi, uşaq vaxtı atası güllələnən, anası 5 uşaqla tək qalan rəssamın reallığı necə sərt olmasın axı. O, dünyanı başqa necə görə bilərdi? Tahir Salahovun tablolarındakı sərt realizm üslubu qurama deyildi. O, dünyanı gördüyü, qavradığı kimi çəkmişdi. Bu, təbəssümün az, qaşqabağın çox olduğu dünyadır. Burada çox vaxt heç uşaqlar da gülümsəmirlər. Onun dünyasında hamının çiynində bir neçə ton qayğı yükü var. İnsanlar ona görə biraz köbut və yöndəmsizdirlər ki, həmin qayğıların altında əzilib, xurdxəşil olmasınlar. Bütün qadınlarda rəssamın vaxtı ilə 5 uşaqla tək qalmış anasından nəsə var. Bu sərt dünya bir növ realizmin impressionizmə keçmək istədiyi zolaqda yerləşir. Bütün bunlarla yanaşı, Tahir Salahovun həmin qaşqabaqlı və sərt dünyası öz məntiqi və qanunları ilə birlikdə tamdır, bütövdür. Həmin dünyada 3 əsas rəng var. Qara, qırmızı və ağ. Bu 3 rəngin dominant olduğu dünyada heç vaxt bahar gəlmir. Onun abşuron ruhunu daşıyan rəsimlərinə sanki bir az neft hopub. Salahovun ən məşhur əsərlərindən birinin Qara Qarayevin portreti olması da təsadüfi deyil. Rəssamın bütün tablolarını seyr edərkən sanki adamın qulaqlarında dayanmadan ildırımlı yolların musiqisi çalınır. Rəsim sənətində bu cür bütöv, detallı dünya yarada bilmiş sənətkarlar elə də çox deyillər və çəkinmədən Tahir Salahovun adını Picasso, Van Gogh, Claude Monet kimi nəhənglərlə eyni sırada çəkmək olar. O, Azərbaycan rəssamlığında bütöv bir mərhələ idi. Bundan sonra da həmişə əsərlərini müzakirə etməkdən zövq alacağımız və fəxr edəcəyimiz bir klassik. Adətən mütəfəkkir deyəndə ağla filosof, yazıcı, şair gəlir. Axı onlar sözlə işləyirlər, təfəkkür də sözlərdən hörülür. Amma Tahir Salahov mütəfəkkir rəssamı idi. Çünki onun əsərlərinə baxanda fikir görürsən. O, elə bil rənglərlə fikirləşirdi. Onun obrazları özünün fikir rəngləri, sərt cizgiləri ilə bizə deyirdi ki, bəli, dünya sərtdir. Amma bunu bilib ruhdan düşmək yox, əksinə daha da möhkəm olmaq lazımdır. Möhkəm olun.